Fevralın 12-sində Bakıda ölkəmizin şəhər rayon icra hakimiyyəti başçısı aparatlarının ictimai siyasi və humanitar məsələlər şöbəsi müdürünün müavinləri, dini qurumlarla işin təşkilatçılarının seminar müşavirəsi işə başlayıb. Seminar müşavirənin açılışında çıxış edən Prezident Administrasiyası rəhbərinin müavini, regional idarəetmə və yerli özünü idarəetmə orqanları ilə iş şöbəsinin müdürü Zeynal Nağdəliyev qeyd edib ki, 2 gün davam edəcək seminar müşavirədə şəhər və rayonlarda dini qurumlarla işin təşkili ilə məşğul olan şəxslərə zəruri məlumatlar veriləcək. Bu fəaliyyətin peşəkar səviyyədə təşkilinə dair müzakirələr aparılacaq. Şöbə müdürü xatırladıb ki, Prezident İlham Əliyevin məmurlara ən başlıca tapşırığı onların xalqa xidmət etməsi ilə bağlıdır. Bütün dövlət məmurları xalqın xidmətçiləridirlər. Bunun üçün məmurlar insanları narahat edən məsələləri bilməli, sosial problemləri müəyyən etməlidirlər. Məmurlar işlərini bunun əsasında qurmalıdırlar. Prezident administrasiyasının rəsmisi qeyd edib ki, dini mərasimlər zamanı insanlar bəzən həddən artıq ifrata varırlar. Bu adətən cahillikdən, dini savadsızlıqdan irəli gəlir. Biz elə bir biliyə malik olmalıyıq ki, belə insanlarla söhbət zamanı onları inandıra bilək. Dinin cəmiyyət üçün çox həssas məsələ olduğunu vurğulayan Zeynal Nağdəliyev qeyd edib ki, bu məsələyə elmi yanaşma tələb olunur. Sonra müşavirədə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı Azərbaycan Respublikasında dövlət din münasibətləri və əsas istiqamətlər mövzusunda çıxış edib. Rəhbərlik etdiyi qurumun fəaliyyəti haqqında qısa məlumat verən Mübariz Qurbanlı bildirib ki, ölkəmizdə dövlət din münasibətləri dini qurumlarla iş üzrə Dövlət Komitəsi tənzimləyir. Komitənin 15 bölgə üzrə şöbələri var. Bütün rayonlarda komitənin nümayəndələri fəaliyyət göstərir. Ulu öndərin əsasını qoyduğu Azərbaycançılıq ideologiyasının eyni zamanda özündə İslam dəyərlərini də ehtiva etdiyini bildirən Mübariz Qurbanlı qeyd edib ki, Azərbaycanda dini qurumlar və dindarlar da inkişafa öz töhfələrini verirlər. Milli mənəvi dəyərlərin təbliği və tolerantlıq mühitinin formalaşmasında vətəndaş cəmiyyəti təsisatlarının rolu mövzusunda çıxış edən Azərbaycan Respublikası Prezidentinin ictimai siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov bildirib ki, ölkədə multikultural mühitin formalaşması bir tərəfdən təbliğata bağlıdırsa, digər tərəfdən rayonlarda, mərkəzi yerli icra hakimiyyəti orqanlarında təşkilatı tədbirlər görülməsini tələb edir. Bu mühitin formalaşması ilə bağlı dövlət proqramları, müvafiq qanunvericilik aktları və müvafiq siyasəti var. Əli Həsənov qeyd edib ki, vətəndaş cəmiyyəti təsisatları fərdi, qrup və ictimai maraqların təmin olunması məqsədi ilə vətəndaşların yaratdıqları birliklərdir. Yəni, hər bir vətəndaş özü kimi düşünən insanlarla birlikdə vətəndaş cəmiyyəti təsis edə bilər. Bu isə fərdi, qrup və ictimai maraqların təmin olunması məqsədi daşıyır. Azərbaycanda bu cür təsisatların ən geniş yayılan forması qeyri-hökumət təşkilatlarıdır. Ölkəmizdə QHT-lərin fəaliyyətinə dövlət dəstəyi konsepsiyası qəbul olunub. QHT-lərə dövlət dəstəyi şurası yaradılıb. Həmin şuraya dövlət büdcəsindən təxminən 5 milyon manat vəsait ayrılıb. Dinin cəmiyyətlər rolundan söhbət açan Əli Həsənov diqqətə çatdırıb ki, din cəmiyyətin strukturunda mühüm yer tutan ictimai institutdur. Din müxtəlif ideyaları ifadə edən və ictimai münasibətləri tənzimləyən ictimai şuur formasıdır. İnsanın cəmiyyətdə davranışını tənzimləyən norma və təlimatlar sistemidir. İslam dininə mənsub şəxslə digər hər hansı başqa bir dinə sitayiş edən insanın davranışlarında, dünya görüşündə müəyyən fərqlər olur. Bu anlamda Azərbaycan cəmiyyətinin həyatında da dinin rolu danılmazdır. Daha sonra Azərbaycan Respublikası Prezidenti Administrasiyasının Qanunvericilik və Hüquq Ekspertiza Məsələləri Şöbəsinin müdiri Şahin Əliyev seminar müşavirədə Azərbaycanda dövlət-din münasibətlərinin qanunvericilik bazası mövzusunda məruzə ilə çıxış edib. Seminar müşavirə işini fevralın 13-də davam etdirəcək. Sevda Cəfərova, Vüsal Vidadi oğlu Hümbət Məmmədov, Azərtac.